tərəfindən məhv edilən düşmən hədəflərinin video görüntüləri yerləşdirilmişdir və ictimaiyyət tərəfindən izlənilmişdir. Bu videoların birində düşmənin ən müasir Tor M2KM Zenit raket kompleksinin məhv edilməsi də var. Həmin videoda Bayraktar Tor Zenit raket kompleksini aşkarlayır və onu izləyir. Tor Angara daxil olduqdan sonra Xarov və Bayraktar həmin hədəfə zərbə endirir. Angarda olan heyət baş verən yanğını söndürməyə çalışarkən artıq bizim Su-25 təyyarəmiz lazerlə tuşlanan aviabomba ilə Toru tamamilə məhv edir.